Elhamdülillahi Rabbil alemin və salatu və səlamu alə Rasulillahi və alə alihi və sahbihi və səlləmə təslimən kəthira. Rabbi şirahli sadri və yəssirli əmri və ahlul uqdətən min lisani yafqahu qavli. Allahümmə allimna bima yenfa'una və anfa'na bima allamtana amma ba'd. Allahın izniyle Allahın əfvi və əmri arasında olan fəsli davam edirik və Səhih Buxarədə gələn bir hədislə davam edirik. Əbi Hurayra radiyallahu anhu rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu, Mən əxədə şibran minəl ərdi bi qayri haqqihi xusifə bihi yəvməl qiyaməti ilə səb'i ərdin. Deyir, kim özünə aid olmayan bir qarış yeri yəni götürərsə, haqsız yerə, qiyamət günü 7 qat yerin dibinə girəcəkdir. Və həmçinin Buxaridə və Müslümdə gələn başqa bir səhih hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Nərukum həzihi ləti yuqadu bənu ədəmə cüz'un vahidun min səb'inə cüz'ən min nəri cəhənnəm. Deyir ki, sizin dünyadakı bu odunuz ahirətdə, yəni cəhənnəm odunun 70-dən biridir. Qalu, vallahi in kənət ləkəfiyə. Sahabələ deyir ki, vallahi bu Yəni, kifayətdir. Yəni, kifayət qədər mövcuddur, var yəni ki, onun təsiri. Qalə, Peyğəmbər s.ə.v. deyir ki, فَإِنَّهَا قَدْ فُضِّلَتْ عَلَيْهَا بِتِسْعَةٍ وَسِتِّينَ جُزْءًا كُلُّهُنَّ مِثْلُ حَرِّهَا Deyir ki, bu od, bu dünya odu, yəni 69 dəfə cəhənnəm odundan, demək ki, azdır. Və hər bir, bu 69-un hər biri də bu dünya odu kimi var. Yəni, ondan da daha şiddətli və o misli qədər yəni var, ən azından. Və müsnəddə gəlir həmçinin Muaz radiyallahu anhudan qalə Əvsani Rasulullahi sallallahu aleyhi və səlləmə fəqal deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm mənə tövsiyə edərək dedi ki, Lə tüşrik billəhi şeyə. Deyir, Allah subhanəhu və tealəyə heç nəyi şərik qoşma. Və in qutiltə əv hürriqtə. Öldürülsən və yandırılsan belə heç nəyi Allah subhanəhu və tealəyə şərik qoşma. Və lə təuqqannə valideyik. Və ana atana valideynə ağa olma, yəni onlara qarşı çıxma. Və in əmərakə ən təxrucə ən əhlikə və məlik, hətta sənə əmr etsələr əhlindən və malından çıx deyə. Və lə tətrukənnə salətən məktubətən mütəammidə və heç vaxt fərz olunan namazı bilərəkdən tərk etmə. Fə innə mən tərəkə salətən məktubətən mütəammidətən fəqəd bəriət minhü zimmətullah. Və deyir ki, kim bilərəkdən bir fərz namazını buraxarsa, Allah subhanəhu və tealənin zimmətindən çıxar. Yəni, Allah subhanəhu və tealənin himayəliyindən çıxar. Necə ki, başqa hədislərdə gəlib ki, mən sallə subhə fi cəmaətin fə huvə fi zimmətillə. Kim sübh namazını cəmaatlıq da qılarsa, o Allahın yəni, himayəsindədir, zimmətindədir. Allah subhanahu wa ta'ala o qulunu qoruyar. Və la hədisin davamında gətirir ki, və la təşrabənnə xamran fə innəhu rəsu kulli fəhişətin və iyyəkə vəl məsiyyə fə innəl məsiyyətə tuhillu səxatəllah. Deyir ki, və la təşrabənnə xamran deyir, heç vaxt içki içmə fə innəhu rəsu kulli fəhişə və deyir, bu Yəni, içki, sərxoş edici içkilər hər bir pis işlərin, fuhuş işlərin başıdır. Və iyyəkə vəl məsiyyə deyir, günahlardan çəkin fə innəl məsiyyətə tuhillu səxatəllah və həqiqətən günahlar Allahın qəzəbini vacib edir. Yəni, qulu üzərində
vacib edir, halallaşdırır. وَالْأَحَادِيثُ فِي هَذَا الْبَابِ أَضْعَافُ أَضْعَافِ مَا ذَكَرْنَا فَلَا يَنْبَغِي لِمَنْ نَصَحَ نَفْسَهُ أَنْ يَتَعَامَ عَنْهَا وَيُرْسِلَ نَفْسَهُ فِي الْمَعَاصِ. Və deyir ki, bu babda gələn hədislər Şeyx İbn-i Qayyim rahiməhullah xatırlayır ki, bu kitabında, yəni həqiqətən də çox böyük hədislər yəni, bu haqda xatırladı və deyir ki, və yaraşmaz ki, bunları nəsiyyət edən insan özünü körluğa vursun və yursilə nəfsəhu fil məasi və öz nəfsini günahlara yollasın, yəni günahlarla məşğul etsin və yətəalləqə bi həblir rəcai və husnü zanni və özünü də ümid verici yəni, naslara özünü bağlasın və gözəl zəndə olsun. Yəni necə ki, əvvəl keçdiyimiz hədislərdə xatırlandı ki, bir çox insanlar Allah subhanəhu və tealəyə gözəl zəndə olduqlarını iddia edərək günah edirlər bilərəkdən və deyirlər ki, Rəbbimiz bizi bağışlayacaq və bizə əzab verməz. Və bəzi nüsusları, hansı ki, onlara dedikdə ki, niyə günah edirsən və bütün bu haqda olan ayətləri, hədisləri, bütün hər birisini cəm edirlər və deyirlər ki, Rəbbimiz bağışlayan və mərhəmətlidir. Və təbii ki, bu nüsusları yanlış anlamışlar və düzgün şəkildə bunu, yəni təfsilatı ilə bunu düzgün başa düşməmişdilər. Və sonra Şeyx Rahiməhullah burada yenə gətirir ki, Əbul-Vəfə İbn-i Uqeyldən deyir ki, ihzaruhu və la təğtarr bihi, deyir ki, aldanma və çəkin, fə innəhu qat'ayən günahlardan çəkin, fə innəhu qat'al yədə fi thələfə dərahim, necə ki, deyir Allah subhanəhu və teala üç dirhəmə görə, yəni qulunun yəni bir əlini kəsir, və cələdəl həddə fi mithli rəsil ibrati minəl xamri, yəni iğnənin ucu qədər belə olsa, içki içənin, yəni onun, deyək ki, cəzası verilir, cəzası tətbiq olunur, qamçı vurulur, necə ki, şəriətdə gəlib. Və sonra, və qad dəxalət imraətun ənnərə fi hirrətin, həmçinin bir qadın, bir pişi yəni, səbəbindən, Cəhənnəmə daxil olur. Necə ki, hədis Müslümdə gəlir. Və sonra gətirir ki, وَاشْتَعَلِهْتِلْ أَشَّمْلَةُ نَارًا عَلَى مَنْ غَلَّهَا وَقَدْ قُتِلَ شَهِيدًا Və deyir ki, şəhid olan bir insan qənimətdən bir paltar götürdüyünə görə, ona görə, yəni, cəhənnəm odunda yanır, yəni, bunun mislində o əzab çəkir. Hətta şəhid olsa belə. Və İmam Əhməd rahiməhullah gətirir ki, Həddəthənə Əbu Muaviyyətə, Həddəthənə Əməş ən Səlmən ibn-i Meysərətə, ən Tariq ibn-i Şihəbin, yərfəuhu qalə, dəxələ rəculun əl-cənnətə fi zübəbin. Sonra İmam Əhmədin Zuhud kitabında gələn başqa bir hədistə rəvayətdə gəlir ki, qalə dəxələ rəculun əl-cənnətə fi zübəbin. Deyir ki, bir insan, bir kişi, bir yəni milçəyin səbəbindən cənnətə daxil olur. وَدَخَلَ رَجُلٌ أَنَّارَ فِي ذُبَابٍ Və həmçinin başqa birisi isə, başqa bir kişi isə bir milçəy səbəbindən cəhənnəmə daxil olur. قَالُوا Dedilər ki, وَكَيْفَ ذَٰلِكَ يَا رَسُولَ اللّٰهِ Dedilər ki, bu necə olur, ey Allahın Rəsulu? قَالَ مَرَّ رَجُلَانِ عَلَى قَوْمٍ لَهُمْ صَنَمٌ لَا يَجُوزُهُ أَحَدٌ حَتَّى لَا يُجَوِّزُهُ أَحَدٌ حَتَّى يُقَرِّبَ لَهُ شَيْئًا Və Peyğəmbər s.ə.v. deyir ki, iki kişi bir qövmün yanından keçirlər və onların da bir adətləri var ki, yəni kim bu, yəni bu bir bütün yanından keçirlər və Bunların da bir adəti var ki, yəni bu bütün yanından kim keçirsə, mütləq ona qurban deməlidir, qurban kəsməlidir. Yəni şərt qoyublar. Fəqalu li ahadihima. Onlardan birinə deyilir ki, qarrib, yəni qurban kəs, yaxınlaş bu bütə.
Qalə deyir ki, leysə indi şeyun. Deyir ki, məndə heç nə yoxdur ki, mən ona qurban kəsim, qurban edim. Qalu ləhu qarrib və ləu zübəbən. Fəqarrabə zübəbən fəxallu səbiləhu fədəxalən nar. Və deyir ki, və ona deyirlər ki, dedikdə ki, heç nəyim yoxdur, ona deyirlər ki, heç nəyin yoxdur, yoxdursa, heç olmasa, bir milçəyi belə qurban et. Və o insan da milçəyi götürür, qurban edir və onu buraxırlar, gedir. Və bunun səbəbi ilə də cəhənnəmə düşür. Bir milçəyin səbəbindən, təbii ki, ilk öncə hədisin başlığında insan təəccüblənir ki, necə olar ki, insan... Necə ki, sahabələr soruşurlar Rasulullah sallallahu əleyhi və səlləmdən, bir milçəyin səbəbindən insan necə olar ki, cəhənnəmə düşsün? Baxırsan ki, deyir, yəni bir milçəyi qurban deyir və onu buraxırlar və bunun səbəbi ilə də cəhənnəmə düşür. Və qalu lil-əxəri qarrib və ikinci bir kişiyə deyirlər ki, sən də qurban kəs bu büt üçün və bu insan deyir ki, mə kuntu لأقرب لأحد شيئا من دون الله عز وجل və bu insan deyir ki mən Allah subhanahu və taalədən başqa heç kəs üçün qurban kəsmirəm yəni birbaşa bunlara bunu deyir فضربوا عنقه فدخل الجنة və bunun başını kəsirlər boğazını vururlar və cənnətə daxil olur yəni şirkdən bu anda da olsa uzaq olur müvəffəq olur yəni. Və hədihil kəlimətul vahidətu yətəkəlləmu bihəl abdu yəhvi bihə finnəri əbədəmə beynəl məşriq və ilmaqri. Yəni, insan bilmədən baxırsan ki, bir kəlmə ilə, bir etdiyi əməllə baxırsan ki, nə qədər insana o təsir edir və onun yerini artıq təyin edir. Baxırsan ki, bir milçəyin səbəbi ilə birisi cənnətə gedir və başqa birisi isə cəhənnəmə getməsi üçün səbəb olur. Yəni, bəzən insan deyir, kəlmə, bir kəlməni danışır və ona heç bir əhəmiyyət vermir. Və sonra deyir ki, وَرُبَمَا اِتَّكَرَ بَعْضُ الْمُغْتَرِّينَ عَلَى مَا يَرَى مِنْ نِعَمِ اللَّهِ عَلَيْهِ فِي الدُّنْيَا لا يغير ما به və sonra bəzi aldanılmış insanlar isə Allahın nemətini görürlər dünyada və bu nemətin olması ilə belə görürlər ki, nemət içində üzür və onun halı dəyişilmir. Allah Subhanahu taala ona heç bir halını dəyişmir. Və yəzunnu zəlikə ennəhu min məhəbbətillahi lehu və bu insan zənn edir ki, bu neymətləri Allah subhanəhu və ta'alə buna verib və zənn edir ki, Rəbbi onu sevir. Sevdiyinə görə bu neymətləri buna nəsib edib. وَأَنَّهُ يُعْطِيهِ فِي الْآخِرَةِ أَفْضَلَ مِنْ ذَٰلِكَ وَهَذَا مِنَ الْغُرُورِ Və bu insan da zənn edir ki, Allah subhanəhu və ta'alə bu dünyada bu gözəl neymətləri mənə nəsib edibsə və buna baxmayaraq halı da heç dəyişmir, dəyişdirilmir. Və zənn edir ki, axirətdə də buna bu neymətdən daha gözəl veriləcək. Və deyir ki, bununla da aldanır, öz nəfsini aldadır və aldanır, aldadılır. Və İmam Əhməd rahiməhullah müsnədində gətirir ki, deyir, Amir radiyallahu anhdan gətirir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu ki, İzə rəyitə Allahə əzzə və cəllə yu'til əbdə minəd dünyə alə maasihi mə yuhibbu. Deyir ki, görsən ki, bir qul, yəni günahlar işləyən bir qula istədiyi verilir dünyada. Onu görsən, deyir, fə innəhu huvə istidracun. Və həqiqətən deyir, o, onun üçün nədir? İstidracdır. İstidrac nədir? İstidrac, yəni onun mənziləsini aşağı salır. Yəni, insan günahlar işləyir, deyək ki, günah işləyir və günahın içində üzür. Və buna baxmayaraq, neymət də başından aşağı tökülür. Neymət də ona gəlir. İstədiyi neymət gəlir ona, günahlarına baxmayaraq və deyir ki, bil ki, bu nədir? Peyğəmbər s.ə.v. deyir ki, fə innəmə hu istidracun. O, yəni onun təbəqəsini, yəni cəhənnəmdəki mərtəbəsini daha da aşağı salır.
Təbii ki, cəhənnəm nədir? Dərəkələr, yəni o düşdü, getdikcə aşağı düşür. Cənnətdə isə dərəcələr qalxır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm sonra Ən'am surəsinin 44-cü ayəsini oxuyaraq deyir ki, Allah subhanahu və teala buyurur ki, İstəidu billah, fələmmə nəsu mə zükkiru bihi, fətəxnə aleyhim əbvəbə kulli şeyin, həttə izə fərihu bimə utu, əxəznəhum bəğtətən, fəizəhum mublisun. Onlar deyir, özlərinə edilmiş xəbərdarlığı unutduqları zaman hər şeyin qapılarını onların üzərinə açdıq. Sonra isə onları yaxaladıq. Və onlar artıq heç bir ümid yerləri qalmır. Allah subhanahu və teala yəni onlara vermiş yəni xəbərdarlıqlarını unutduqları üçün və onları hər bir sevinc qapıları açılır və sonra Allah subhanahu deyir ki, əxəznəhum bəğdə və onları bir anlıq, yəni gözləmədikləri yerdən, gözləmədikləri vaxtda onları nə edərik? Onları yaxalayarıq. Yəni, ola bilər ki, yəni onun təfsirində insanlar yəni onun malını əlindən almaq, onu və yaxud da ki, onu bir bəla gəlməsi ilə və yaxud bu səbəblərdən onu yaxalayarıq və o insan ümidsiz, naümid qalar. Heç bir yerədən ümidi, yəni heç bir nəyə ümidi qalmaz. Artıq, yəni insan deyək ki, günahlar üzərində davam edir və zənn edir ki, Allah qorusun, insan öz-özlüyündə zənn edir ki, özü xeyir üzərədir. Və neymətlər gəlir və bu da günahlar içindədir. Allah subhanə deyir, əxəznəhum bəğdə. Biz o insanları gözləmədikləri vaxtda, gözləmədikləri yerdə onları biz yaxalayarıq. Allah qorusun. Və qalə bəğdü sələf və sələflərdən bəziləri deyirlər ki, İzə rəyitə Allahə yutəbi'u aleykə ni'aməhu və əntə muqimun alə məasihi fəhzərhu. Deyir, əgər görsən ki, sən günahlar üzərində və görsən ki, Allah subhanəhu və teala sənə nimətlərini davamlı şəkildə verir və əntə muqimun alə məasihi və sən də günahların üzərində davam edirsən və deyir, fəhzərhu, çəkin, bu halından çəkin fə innəmə huvə istidracun yəstədiricukə bihi və deyir, həqiqətən o istidracdır, yəni sənin mənzilən aşağı düşür və onu etmənlə artıq cəhənnəmdəki yerin daha da ağırlaşır və sənin mənzilən getdikcə də aşağı düşür. Və sonra ayət kəlimə gəlir ki, Zuxruf surəsinin 33-35-ci ayələri. Allah subhanahu və teala bu ayətlərdə buyurur ki, Əstəidu billah, Və ləulə ən yəkunən nəsu ümmətən vəxidətən, ləcəalnə minhum limən yəkfuru birrahməni libuyutihim suqufən min fiddətin və məaricə aleyhə yəzharun. Əgər insanların kafirlik zəminində birləşmiş vahid bir ümmətə çevrilmək təhlükəsi olmasaydı, mərhəmətli Allahı inkar edənlərin evlərinin tavanları və çıxdıqları nərdivanları da gümüşdən edərdik. Çıxdıqları nərdivanlarını da gümüşdən edərdik. Allah subhanahu və teala buyurur. Və sonra 34-cü ayəsində buyurur ki, وَلِبُيُوتِهِمْ أَبْوَابًا وَسُرُورًا عَلَيْهَا يَتَّكِئُونَ Evlərinin qapılarını və söykəndikləri taxtlarını da həmcinin nədən edərdik? Yəni, gümüşdən edərdik. Və sonra deyir ki, وَزُخْرُفَ Ayəti kərimənin arxasında gəlir 35-ci ayədə وَزُخْرُفَ وَإِنْ كُلُّ ذَٰلِكَ لَمَّا مَتَاعُ الْحَيَاتِ الدُّنْيَا وَالْآخِرَةُ عِنْدَ رَبِّكَ لِلْمُتَّقِينَ Üstəlik, yəni onlara ziynət də verərdik. Bütün bunlar dünya həyatının keçici zövqüdür. Ahirət isə Rəbbinin yanında Allahdan qorxanlar üçündür. Və bu ayətlər, yəni təbii ki,
burada Şeyx İbn-i Qayyim Əl-Cəvziyyə rahiməhullahın xatırladığı mövzuya münasib olaraq gələn ayətlərdir. Necə ki, ayətlərdə buyurdu ki, yəni, onlar, yəni, əgər insanlar kafirlik zəminində birləşmək təhlükəsi olmasaydı, deyir ki, biz onların, Allaha inkar edənlərin, yəni, evlərini də, yəni, evlərin tavanlarını, çıxdıqları nərdivanlarını da nə edərdik? Gümüşdən edərdik. Yəni, Allah subhanətə alə üçün o çətin deyil. وقد رد سبحانه على من يظن هذا الظن ودير الله سبحانه وتعالى yəni belə zənn edənlərin zənninə qarşı yəni Fəcr surəsinin 15 və 16-cı ayələrində buyurur ki فَأَمَّا الْإِنْسَانُ إِذَا مَبْتَلَاهُ رَبُّهُ فَأَكْرَمَهُ وَنَعَّمَهُ فَيَقُولُ رَبِّي أَكْرَمَن yəni insanın halını burada Allah subhanahu wa ta'ala xatırlayır Fəcr surəsində gətirir ki İnsana gəldikdə isə Rəbbi onu sınayır. Onu yəni sınayıb, yəni ehtiram göstərdiyində və ona neymət verdiyində deyir ki, Rəbbim mənə ehtiram göstərdi. Və əks təqdirdə sonra 16-cı ayədə gətirir ki, وَأَمَّا اِذَا مَبْتَلَاهُ فَقَدَرَ عَلَيْهِ رِزْقَهُ فَيَقُولُ رَبِّي أَهَانًا Amma ancaq isə Onu sınamaq üçün ruzisini azaltdıqda Rəbbim məni alçaltdı deyər. Subhanallah. Ey, leysə kullu min mən nə'aməhu və usiət aleyhi rizquhu əkunu qad əkramtuhu. Yəni, Allah, yəni təfsirdə gəlir ki, deyir ki, o demək deyil ki, hər neymət verdiyim, hər bir neymətini genişləndirdiyim, o demək deyil ki, mən ona ikram edirəm. Yəni, ona ikram etmiş oluram. وَلَا كُلُّ مَنْ اِبْتَلَيْتُهُ وَضَيَّقْتُ عَلَيْهِ رِزْقَهُ اَكُونُ قَدْ اَهَنْتُهُ Deyir və də həmçinin və yəni, ruzi babından sıxıntı çəkdirdiyim insanlar, yəni o imtihan verdiyim insanlar da o demək deyil ki, Allah subhanətə alə deyir ki, yəni mən onlara, yəni, onlara zülüm edib, onları alçaldıram. Bəl əbtəli hədə bin ni'ami, deyir, bunu deyir, neymətlə imtihana çəkirəm və ukrimu hədə bil ibtiləyi və o başqasını isə bəla ilə imtihana çəkirəm. Yəni, Allah subhanəhu və tealə bunları eynib, tənzinləyib ki, yəni, bəziləri imtihanı nə ilə gəlir? Allah subhanəhu və tealə neyməti ona verir və o insan bilmir ki, o gəldiyi neymət onun üçün xeyirdir, yoxsa şərdir. Necə ki, Ömər radiyallahu anh neymətin gəlməsi ilə qorxub ağlayırdı. Və bilmirdi ki, o və fikirləşirdi ki, deyir ki, məndən əvvəlkilərə bu yox idi, bu gəlmədi. Peyğəmbər Sama, Abu Bakra, bunlar bizdən daha xeyirli idi. Təbii ki, insan Allah subhanəhu və tealədən, təbii ki, neymət istəyərkən, ruzi istəyərkən, təbii ki, deməlidir ki, Allahım, mənim dünyam və axirətim üçün mənə xeyirli olanı ver. Ruzimi genişlət və mənim dünyam və axirətim üçün xeyirli olanı ver mənə. Çünki insan bilmir ki, bu gələn neymət dua edər Allaha, Allahım mənə ver, neymətimi çoxalt və xeyirlisini istəməz. Və neymət gələr və onun azmasına səbəb olar, Allah qorusun. Və ona görə insan ömrü qısadır və bilmir ki, o neymət gəldikdə ona dözə biləcək. O neymət onu yoldan azmaması üçün, yəni onu azdırmayacaq və onu sabit qalmasında ona zərərli olacaq, onu insan bilmir. Necə ki, Allah subhanəhu və tealə başqa ayət kərimədə buyurur ki, وَلَوْ بَسَطَ اللَّهُ الرِّزْقَ لَبَغَوْ فِي الْأَرْضِ Deyir, əgər biz ruzi qapılarını hər kəs üçün geniş şəkildə açsaydıq, yeryüzündə fəsad yayılardı. Yəni, Allahın hikmətindəndir ki, bəzi qullarına ruzini çox verir, bəzisini az verir, bəzisinə orta verir və bunu Rəbbi özü tənzimləyir. Və ona görə, yəni Allah subhanəhu və tealənin yəni dərgahından heç nə azalmaz ki, bütün hər kəsə neymət versə geniş şəkildə. Təbii ki, hər kəsin ruzisi yazılıb. Sadəcə insan səbəblərdən tutmalıdır ki, Allah subhanəhu və tealənin yazdığı ruzisinə çatsın. Necə ki, sahabələr Peyğəmbər s.ə.və soruşduqları
Soruşurlar ki, ya Resulallah, bizim, yəni bizə təqdir olunubsa, bizə bu yazılıbsa, artıq nəyə görə biz əməl edirik? Peyğəmbər s.ə.v. deyir, İ'məlu fəkullun müyəssərun limə xalaq. Əməl edin, hər kəs öz edəcəyi əməlinə çatacaqdır. Ona görə, təbii ki, insan ilk öncə səbəblərdən tutmalıdır və heç zaman, yəni səbəblərdən tutduqdan sonra, Yəni, nankör olmamalıdır ki, nəyə görə Rəbbim mənə az verir və filan kəsə çox verir. Və bilməlidir ki, Allah subhanəhu və tealə bunu buna təqdir edib bu dünyada və ola bilsin ki, ona başqa vaxtı, başqa qapını açacaq. Və Allah subhanəhu və tealə hər insanı bir imtihan, hər insanı bir növ, yəni imtihana çəkir. Necə ki, ayət-i kərimədə buyurur ki, وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ Deyir ki, وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ Sizi bəzi şeyləri xatırlayaq, deyir ki, bəzilərinizi qorxuyla. وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ وَالْجُوعِ وَنَقْصٍ مِنَ الْأَمْوَالِ وَالْأَنْفُسِ وَالثَّمَرَاتِ وَبَشِّرِ الصَّابِرِينَ Və deyir, bəzilərinizi qorxuyla və bəzilərinizi aclıqla وَنَقْصٍ مِنَ الْأَمْوَالِ Yəni, mallarınızdan yəni, azaldaraq وَالْأَنْفُسِ Yəni, yaxınlarınızın yəni, alaraq, yəni, onların canlarını aldıqda istər-istəməz insanlara təsir edir və necə ki, bir insanın ən yaxını dünyadan getdikdə istər-istəməz o imtihana çəkilir və onların getməsi ilə Və mal dövlətlə sizi imtihana çəkərik. Və ayənin sonunda nə deyir? Və bəşşiri sabirin. Və deyir ki, səbir edənləri müjdələ. Təbii ki, səbirdə nə vaxt olur? Səbir bəlanın ilk anında olur. Necə ki, deyir ki, əs-sabru fi sadmətil ulə. Səbir bəlanın ilk anında olur. Sonradan olunan səbir artıq onun dərəcəsi az olur. Və sonra Şeyx İbn-i Qayyim rahiməhullah sonra hədis gətirir ki, Tirmizidə gələn bir hədisdə Peyğəmbər sallallahu gətirir ki, Peyğəmbər sallallahu buyurur ki, İnnallaha yu'tid dünya Peyğəmbər sallallahu aleyhi buyurur ki, İnnallaha yu'tid dünya mən yuhibbu və mən la yuhibbu və çox Yəni, bir gözəl bu babda, gözəl təsirli hədislərdən deyir ki, Allah subhanəhu və tealə dünyanı istədiyinə də verir, istəmədiyinə də verir. Yəni, dünyanı hər bir qulu üçün açıb. İstədiyi quluna da, mömin quluna da, kafir quluna da, hər birisinə bunu verir. Sadəcə nə deyir sonra? وَلَا يُعْطِ الْإِيمَانَ إِلَّا مَنْ يُحِبُّ İmanı isə yalnız sevdiyi quluna verir. Və sonra bəzi sələflərdən bəzisi gətirir ki, Rubbə müstədracin bi ni'amillahi aleyhi və huvə la ya'ləm. Və rubbə məğrurin bi sitrillahi aleyhi və huvə la ya'ləm. Və rubbə məftunin bi thənain nasi aleyhi və huvə la ya'ləm. Və deyir ki, və ola bilsin ki, insan Allahın neyməti ona gəlir və o neymətlə o, onun dərəcəsi aşağı düşür. Yəni, onun mənziləsi aşağı düşür və o insan da onu hiss etmir, bilmir. Və ola bilər ki, insanın Allah Subhanahu taala onun günahlarını gizlədir və o da onu hiss etmir və bununla da allanır ki, mənim heç bir günahım yoxdur və zahir olan günahlarını yəni heç bir zahir olan günahı yoxdur. Yəni gizli günahları artıq günah kimi saymır. Və rubba maftunin bi thana'in nasi alayhi wa huwa la ya'lam. Və Ola bilsin ki, insan bəzi insanların tərifləməsi ilə fitnəyə düşür və ona, yəni və özü də onu bilmir, dərk etmir və onunla da onun mənziləsi düşür. Və ona görə insan kimsə səni tərifləsə, heç vaxt qürurlanma və heç vaxt ona, yəni meyl etmə. Çünki bu tərif sənə heç bir faydası yoxdur. Yalnız ola bilər ki, sənin nəfsinə o gələr və sənin xoş gələr nəfsinə və o sənə
mənzilənin aşağı düşməsi üçün səbəb olar və çalış ki, sənə gələn təriflərdə, yəni Allaha sığın və Allaha sığın və Allaha ondan daha layiqli olmağı Allahdan istə. Və heç vaxt qürurlanma və demə ki, hə, mən buna layiq idim və bu tərif mənə gəldi və bununla sevinmə. Çünki o insanın tərifi sənə heç bir fayda verə bilməz. Yalnız və yalnız Allah subhanəhu və tealə xeyri də verən Allah subhanəhu və tealədir yalnız. Və Allah subhanəhu və tealə bizləri eşidib faydalanlardan etsin. Allah subhanəhu və tealə bizləri doğru yol üzərində sabit etsin. Allah subhanəhu və tealə bizləri fitnəyə düşüb, yəni fitnəyə düşməkdən bizləri qorusun. Allah subhanəhu və tealə bizləri günahlardan və günaha düşməkdən bizləri qorusun. Allah subhanəhu və tealə ən gözəl neyməti olan hidayət neymətindən sonra bizləri sabit etsin. Və bu dünyadan köçərkən bizlərə gözəl sonluqla bu dünyadan köçməyi bizlər nəsib etsin. Və Allah subhanəhu və tealə bizlərə iman verdikdən sonra bizləri azdırmasın və bizləri eşidib faydalanlardan etsin və eşitdikdən sonra əməl etməyi bizlərə müvəffəq etsin. Və səlləllahumma alə nəbiyyina Muhammed.